bizim ayaq ağrımızda, dizlərimiz, pilləkəni çıxa bilmirik. Mən hər zaman deyirəm ki, mütləq mənada birinci növbədə dayanmadan hər gün idman eləyin. İdman eləyib buraxan kimi bütün sistem pozulur. Həm çəki əlavə olunur, həm o dediyimiz maddələr mübadiləsi pozulması nəticəsində adamlar, bəzən görürsən Beker kistası deyilən bir şey var diz oynağının arxasında. Eləliklə də baxsan ki, oradan bir çıxıntı çıxıb. Bəzən onun elə ölçüsü var ki, əməliyyat olmaz. Elə ölçüsü var, onu biz müalicə eləyirik. Bunu müalicə eləyən kimi görürsən, pilləkəni rahat çıxırlar, düşürlər. Yalnız dizin önündən yox, həm də arxasından diqqət yetirmək lazımdır ki, Beker kistası varsa o məsələ həll olmalıdır. Dizdə də kimdə mensk yırtığı, kimi də artrit, kimi də artroz, yəni müxtəlif formalarda da özünü göstərə bilir. Ona görə də yəni bütün hallarda Doktor Seyfəddin klinikasına müraciət edə bilərsiniz.